Hazırda Dilara xanımın yanındayım. O topuğundan zədə alıb. Bu sözleri əməkdar artist Ülviyə Əliyeva bizim medianın əməkdaşı ilə söhbətində deyib. Aktrisa bugün akşam saat 18:00 radələrində ağır yol nəqliyyat hadisəsi nəticəsində həyat yoldaşı, əməkdar mədəniyyət işçisi Oktay Əliyevi itirən Dilarənin şok vəziyyətdə olduğunu bildirib. Həkimlər Dilarənin sağlamlıq vəziyyətinin normal olduğunu bildirirlər. Lakin o, Oktay müəllimin vəfatından şok keçirib. Heç nə danışa bilmir. Həkimlər ona sakitləşdirici iğnələr vurublar. Onlar Dilarəni evə buraxmaq istəsələr də, biz dedik ki, bugün xəstəxanada qalsın. Çünki evə getsə Dilarənin vəziyyəti daha pis olar. Belə olan halda isə üstünə təcili tibbi yardım gələr. Daha yaxşısı xəstəxanada qalmasıdır. İnanın ki, Dilarənin hazırda psixoloji vəziyyəti çox ağırdır.